Çok sağ olun, hörmətli sədir. Mən tamamen sizin o fikirləri bölüşürüm və həm də istəyirəm bir məsələ münasibət bildirim ki, Sarkisyanın son vaxtlar artıq danışıqların imtina eləməsi və üç şərti qoyması və bunların rəsmən də artıq elan olunması da üzə çıxdı. Ermənistan parlamentinin vice-spikeri mətbuatda da bu şərtləri bildirdi ki, deməli, incidentlərin araşdırılmasına dair mexanizmənin tətbiq edilməsi şərti qoyulur. Ünvanlı bəyanatlar və Azərbaycanın Dağlıq Qarabağ ərazisində qarşı aqressiya əl atmayacağında zəmanət, üç şərt qoyulur. Ermənistan tərəfinin bu mövqeyi danışıqlardan imtina eləmək və son atəşkəsdən sonraki 94-cü ildən sonraki müddətdə tərəflər arasında beynəlxalq vasitəsilərin də müəyyən qədər detalları cilalamağa çalışdığı bir vaxtda bu qədər müddətdəki bütün məsələ üstündən xətt çəkmək deməkdir. Ermənistan tərəfinin BMT-yə, bütün beynəlxalq qurumlara hörmətsizlik deməkdir. Hesab edirəm ki, Oktay Məldim məsələyə bir formada toxundu. Mən bir başqa məsələ təşkil edirəm ki, bütün bizim həm dostluq qrupları, həm parlamentin özü də, BMT-yə də, bütün beynəlxalq təsisatlara da bu son məsələ ilə bağlı münasibət bildirməlidir ki, ermənilərin qoyduqları məsələlərə açıq aydın münasibət vardır. İnsidentlərin araşdırılması dair mexanizmlərin tətbiq edilməsini BMT-nin 4 qətnaməsində açıq şəkildə göstərilibdir. Və ünvanlı bəyanat olan ikinci maddədə o bəyanatlarda açıq şəkildə göstərilibdir. Ünvanlı bəyanat var Ermənistanın ünvanına və mexanizmdə göstərilib ki, Ermənistanın işğalçı ordusu Azərbaycan ərazilərini tərk eləməlidir. Azərbaycan da bunu təşkil edir, başqa şey eləmir. Üçüncü şərtlər isə Azərbaycanın Dağlıq Qarabağ ərazisinə qarşı aqressiya atmayacağını zəmanət istəməsidir. Qarabağın istəyib, aran istəyib dağlıq ərazisində yaşayan Azərbaycan əhalisinin böyük əksəriyyəti orada qalanlardan, erməni əsilli Azərbaycanlıdan başqa bir neçə dəfə ondan çox olan əhalisi Azərbaycanın digər ərazilərindədir və Azərbaycan hökuməti onları bağrına basıb saxlayır. Dəfələrlə də bəyan edibdir ki, Dağlıq Qarabağdakı da erməni əsilli Azərbaycanlılar, Azərbaycan konstitusiyası orada bərpa olunandan sonra qüvvəsi, Ermənistan işğalçı ordusu çıxandan sonra onların da bütün hüquqlarına digər etnoslarda olduğu kimi, digər ərazidə yaşayanlarla bağlı bütün hüquqlarını təmin eləməyə hazırdır. Mən hesab edirəm ki, bu tərkibdə bu dediyim məsələlər və daha da genişlənmiş şəkildə parlament tərəfindən də, müxtəlif deputatlar tərəfindən də mən tamamilə öhdəmənlə razılaşacağım, dostluq qrupu tərəfindən də bütün hər yerə məlumatlar və mətbə göndərmək lazımdır. Mən keçən dönəmdə 97 Avropa Parlamenti üzvünə, Ketin Eşnola başqalarına böyük mətbə göndərmişdim. Yenə də mən partiya sədri kimi göndərməyə hazıram. Bütün burada təmsil olunan partiya sədrləri də öz partiyalarının mövqe olaraq bu məsələləri qoymaq lazımdır. Sərkisyanın çox böyük yanlışlıqla, səhvlə bu etirafını biz gerçəkdə istifadə eləməyə bacaramalıyıq. Təşəkkür.